başa salın. 15 hecadan ibaret hem gazel hem divanidir. Ay cananım senden ayrı ben bu canı neynerem. Mal, mülkü, tahtı, tacı, Süleyman'ı neynerem. Ben öləndə sən olasam başım üstə ağlayan Şeyda bülbül fəğan eylər Gülüstanı neynərən Bir vəfalı həmdəmlə ülfət qıl İlqar eylə Deyim könül dost kuvinə Sən də bir güzar eylə Əl götürmə damənindən Yan ətəyindən can ola isar eylə Yar özü ziba gərəkdir, mən zibanı neynərəm? Məmməd söyün, qətlin üçün məclisə sağı gəlir Qaşları yağ, kibri ox, gözləri yağı gəlir Bugün ömrüm sona çatıb ayrılıq çağı gəlir Beş arşın ki ağlardındır, mən badalyanı neynərəm? Badalyan parça olub qızıla baravar Allah hamınızı xoşbəxt eləsin Ay Məmməd söyün Qətlin üçün məclisə sağı gəlir Qəşləri Şarşın ki ağladım, ay pulları yığanlar Ay kime yığdık Eşk olsun, Asya mı gelin bir alkış diye Eşk olsun, çok sağ olun Asya Var ol Kirveler buyursun